Gürcüstan 26 oktyabr parlament seçkilərindən sonra yeni siyasi böhran mərhələsinə daxil olub. Mərkəzi Seçki Komissiyası hakim Gürcü arzusunun qələbə qazandığını elan etsə də, nə müxalif partiyalar, nə də ölkənin bir sıra qərb tərəfdaşları nəticələrdən məmnun deyil. Müxalifət seçkilərin nəticələrinin oğurlandığını, elektron seçki avadanlıqlarına müdaxilə edildiyini iddia edir. Hakim partiya isə bu avadanlıqlara müdaxilənin praktik olaraq mümkün olmadığını, pozuntuların lokal xarakterli olduğunu bəyan edir. İndi əsas sual 28 oktyabrda keçirilən etiraz aksiyasından sonra tərəflərin hansı addımlar atacağı ilə bağlıdır. Müxalif partiyalar artıq parlamentə daxil olmayacaqlarını bəyan ediblər. Partiyalar noyabrın 4-də yenidən miting keçirərək nəticələrə qarşı mübarizəyə dair fəaliyyət planlarını açıqlayacaqlarını bildirirlər. Biz bazar ertəsi Rustaveli prospektində toplanacağıq və fəaliyyət planımızı detallı bəyan edəcəyik. Burada, ölkədə və ölkə xaricində hüquqi çərçivədə, dinç yolla, eləcə də konkret nəticə ilə hansı addımların atılacağını bəyan edəcək. Biz etirazlara davam edəcək. Lakin hakim partiya seçkilərin legitimliyinin beynəlxalq təşkilatlar tərəfindən tanındığını, seçki zamanı yol verilən pozuntuların nəticələrə təsir edə biləcək mahiyyətdə olmadığını bəyan edir. Seçkilərin Gürcü xalqının iradəsini əks etdirməməsinə dair ittihamlar çox ciddi ittihamlardır. Seçki saxtakarlığını təsdiqləyən heç bir dəlil yoxdur. Əgər varsa, onlar baş prokurorluğa təqdim edilməlidir. Biz bütün bu yalan və pis niyyətli ittihamları ifşa etməyə davam edəcəyik. Təxminən 300 min səsin saxtalaşdırıldığını bildirirlər. Lakin unutmayaq ki, Gürcü arzusu ən yaxın rəqibini 890.800 səs fərqi ilə məğlub edib. Ekspert Korneli Kakaşe bildirir ki, ölkə əhalisinin 80%-ə yaxını Avropa İttifaqına inteqrasiyanı dəstəkləyir. Bu səbəbdən də seçkilərin əksəriyyətin iradəsini əks etdirməsi mümkün deyil. Gürcüstanda xalq öz siyasi iradəsini qəbul etdirə bilmədi. Beynəlxalq təşkilatların hesabatları narahatlıq vericidir. Mən daha böyük etirazların olacağını düşünürəm. Çünki Gürcü arzusu Tiblisi də daxil olmaqla böyük şəhərlərdə məğlub olub. Lakin parlament seçkilərinin nəticəsinin legitim olduğunu və xalqın iradəsini əks etdirdiyini hesab edən ekspertlər də az deyil. Əlbəttə, bəzi qanun pozuntularına yol verildi. Ancaq bunlar mövcud nəticələrə təsir göstərəcək dərəcədə deyil. Müxalifət seçkilərin nəticələri ilə barışmalı, seçicilərin onlara göstərdiyi etimadı doğrultmalı, əldə etdikləri mandatdan yararlanmalı və parlamentə girərək xalqa xidmət etməlidir. Bu müxalifətin köhnə ssenarisinə bənziyir. Əvvəlki seçkidə də etiraz edirdilər, lakin sonradan yenidən parlamentə daxil olaraq işlərinə davam elədilər. Qarşıdakı dövrdə siyasi gərginliyin davam edəcəyi gözlənilir. Hakim partiya tezliklə 11-ci çağırış parlamentin ilk sessiyasının keçirilməsinə çalışır. Müxalifətin bu prosesdə necə davranacağı isə müəyyən faktorlardan asılı olacaq. Bunlardan biri partiyalar və koalisiyalar arasındakı münasibətlərdir. Müxalif partiyalar hər nə qədər qərb yönümlü olsalar da, onlar arasında fikir ayrılıqları çox tez-tez özünü göstərir. Digər faktorsa bu prosesdə qərbin müxalifəti nə qədər və necə dəstəkləyəcəyi olacaq. Səid Babazadə, Rəhim Talıbov, Tbilisidən İTV Xəbər üçün.